İgid ölər, adı qalar, ürəklərdə izi qalar. Bəli, Elnur həmin igidlərdəndir ki, vətəni uğrunda canından keçdi və düşmənə ağır zərbələr vurulmasında iştirakı oldu. Sonda isə öz əskərlərini qorumaq üçün canını fəda etdi. Döyüşçü yoldaşları Elnurun qəhrəmanlığından fəxrlə danışır və onun igid bir döyüşçü olduğunu söyləyir. Şəhid mayor Elnur Əliyevin doğum günüdür. Yaşasaydı, 43 yaşı tamam olacaqdı. Lakin o, indi ruhən qəlblərdə yaşayır və 3 ildir ki, ailəsi Elnursuz qeyd edir doğum gününü. Şəhidin ailəsi ilə birlikdə doğum gününə hərbi birlik komandiri başda olmaqla hərbiçi yoldaşları, şəhid ailələri, veteranlar və ictimaiyyət nümayəndələri toplaşıb. Öncə şəhidin məzarı yad edilib, önünə tər güldər düzülüb. Daha sonra Elnur kimi vətəni uğrunda canını fəda edən şəhidlərin ruhuna dualar oxunub. Doğum gününə həsr edilən anım tədbiri şəhidin evində davam edib. Qonaqları qarşılayan isə qapı önündə Elnurun xatirəsinə uzaldılan abidə olub. Hərbiçi yoldaşları abidə önündə dayanıb, şəhid hərbiçi yoldaşlarını hərbi salamla salamlayıb. Şəhidin ailəsində qəhrəmanlığı ilə qəlblərdə iz buraxan Elnurla fəxr etdiyini bildirir. Şəhid Elnurun həyatda iki yadigar oğlu var. Şəhidin oğlu atasının şərəfli həyat yolunu davam etmək istədiyini bildirir. Daha sonra şəhidin xatirəsinə həsr edilən və keçdiyi şərəfli həyat yolundan bəhs edən film izlənilib. Həmsinin onun xatirəsinə tikilən bulağın açılışı olub. Sonda şəhid Elnurun doğum günü üçün hazırlanan tort ailəsi və hərbisi yoldaşlarının iştirakı ilə kəsilib və ehsan süfrəsi açılıb. Qeyd edək ki, şəhid Elnur Əliyev 1976-cı ildə doğulub. Ömrünün çox illərini vətən keşiyində dayanıb, 2016-cı il aprel döyüşləri zamanı isə şəhidlik zirvəsinə ucalıb. Ölümündən sonra vətənə xidmətə görə 3-cü dərəcəli orden ilə təltif edilib. Elvin Qudrətov, Aydın Yavərzadə, Dünya TV.